Allah'ın yarattığı hər şeydən zövq almalısan. Nə bilim, o güldən, çiçəkdən, gözəllikdən. Onda insan çox rahat yaşayır. İnsan içində sevgi daşıyan var. İçində sevgi daşıyan, içində nifrət olmur heç vaxt. Nifrətə yer olmur. O heç vaxt heç kimə nə kim bəsləyə bilməz, nə pislik eləyə bilməz. Çünki onun içində ancaq sevgi var.